Bakı şəhəri Binəqədi rayonunda metronun Azadlıq Prospekti stansiyası yaxınlığında ticaret obyektində yangın baş verib. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə Nazirliyin 112 qaynar telefon xəttinə Bakı şəhəri Binəqədi rayonu Süleyman Sani Axundov küçəsində obyektdə yangın olması barədə ilkin məlumat daxil olub. Məlumatla əlaqədar Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin, Yanğından Mühafizə Bölmələri, Xüsusi Riskli Xilasetmə Xidmətinin və Bakı Regional Mərkəzinin müvafiq xilasetmə qüvvələri çağırış üzrə cəlb olunublar. Hazırda yangın söndürmə işləri həyata keçirilir. Bu da bu.